Hər kəs salamlar Ayxan, bugün dərslərdə yeni maraqlı videolar qarşınızdayım. Bugünkü videomuzda inanın gəlmiş keçmiş ən yaxşı hesab çəkilişlərindən biri ilə qarşınızdayım. Bildiyiniz kimi 10.000 abunəyə də çox yaxınlaşıram və ona görə də qərara gəldim ki 10.000 abunəyə yaxınlaşarkən mən də sizlərə belə mükəmməl bir hesab çəkilişi edeyim. Çox super bir hesabdır həqiqətən. Tez bir şəkildə çəkilişin şərtlərini açıqlayım və siz də çəkilişə qatılın. Çəkilişin şərtlərini sizlərə tez bir şəkildə açıqlayım. İndi sizlərə çəkilişin şərtlərini açıqlayıram. Birinci şərtim kanalınıza keçirsiniz, abunələrinizi gizlilikdən çıxarırsınız. İkinci şərtimiz, mənim kanalıma abunə olursunuz, hal-hazırda gördüyün kanala abunə olursan, bu videoya da like atırsan. Üçüncü şərtimiz, açıqlamaya qoyduğum kanala da abunə olursan. Dördüncü şərtimiz, qatılıram və Instagram səhifəni yazırsan dostum. Əgər Instagram səhifəndə yoxdursa, canın sağ olsun, eləcə qatılıram yaz. Məncə videonu uzatmadan hesab mükəmməldir, keçək hesabı sizlərə tez bir şəkildə göstərim. Siz də görün hesabı, yəni bir sözəndə öp qoy gözün üstünə də hesab. Elə bir hesabdır da. Mən sənə deyirəmsə elə hesabdır demək elə hesab. Mükəmməl hesabdır. 17.000 kupadır deyirəm sənə. Ona görə də çəkilişə qatıl dostum və aşağıdan da bir qəşəng like at. Tez bir zamanda 10.000 abunə olmaq istəyirəm. Onsuz olacaq. İnanıram 10.000 abunəyə özəl də Brawl Pass çəkilişi edəcəm. Hal-hazırda hesaba girmişəm. Görürsüz 17.000 kupası var hesabın. Hesab mükəmməldir bir sözlə. Hesabı onsuz çox bəyənəcəksiniz, yəni mükəmməl bir hesabdır. Hal-hazırda elə Leonu da görürsünüz, köpək balığı Leonu da görürsünüz. Bu skin də mövcuddur bu hesabda, 627 kupadır Leon, Edgar, Bo, beyaz mekabı var, Mortis, tez-tez skinlər falan göstərim sizə. Belə tez-tez keçək, göşək, Bull var, sonra Pamir skini yoxdur, Spike'ımız var. Sonra mağaradan Frank. Bu skin inanın möhtəşəmdir. Bəlkə bu skinlən bir video gəldi hətta. Onu da deyim sizlərə biləsiniz. Piper, Shelly. Demək olar skindən çox skin var. Qəşəkdir, superdir. Rock yıldızı, Cold Flan, hər şey var yəni də. Bu hesab mükəmməldir da dostum. Mən sənə ancaq onu deyim. Ajan P Flan var, sonra Korsan Jin var. Sonra Nita'nın skini yoxdur. Tez-tez baxın. Tarada mavi tara var. Mükəmməl. Çox qəşəng hesabdır. Həqiqətən çox qəşəng hesabdır. Burada mən istəyirəm bir dəqiqə burada ən çox kupa deyək və buradan gələk. İstəyirəm Spike-la bir maç ataq. Həqiqətən yəni mükəmməl bir hesabdır. Çox bəyəndim mən bu hesabı. Yəni böyük ehtimal siz də bəyənəcəksiniz. Ən çox kupa gəlib 17268 olubdur. Elə hal-hazırda olduğumuz kupadır. Yəni, mükəmməldir hesab. Adı da dəyişmək olurmu? Yox. 60 daş verib dəyişə bilərsiniz bu sezonun, necə deyim sizlərə. Axırına falan gəlib, o adınızı istəsəz dəyişə bilərsiniz. Nəysə, indi nəyi göstərirdim sizə? Spike-la bir maç ataq. Bu mükəmməl hesabla oynayaq deyirəm. Spike, sonra tara seçmək istəyirəm. Nədənsə bir kimə biri istəyir tara seç. Byron. Spike sözünü açıq oynayamıram mən. Amma bir şansı sınıyaq da. Oha öldüm. Öldüm. Mən oynaya bilmirəm də Spike. Mən sizə onsuz demişəm də. Mənim demək olar ki, heç oynaya bilmədiyim bir yəni karakterdir. Səbəbini də belə açıqlayayım. Məndə yoxdur yəni Spike. Necə oynaya bilərəm ki mən Spike-la? Düz demirəm mi? Məndə olmayan bir şeydir. Tara ilə oynayaq, sonra Surge falan da seçə bilərəm. Surge-ü mən 750 kupa eləmişdim. Onsuz bilirsiniz. 750. Sezon yeniləndə düşür elə, kupası düşməlidir 100%. Bax, fürsətdən istifadə elədi, gəldi, götürdü, bax. Sözün açın, məndə tara da yox deyə, tara olmağına. Sən, mən sənin əcəlinəm, sən bura gəl, sən bura gəl. Kəsməliyəm də səni, bax, internetim niyə belə eləyir? Mən, inanın, internetim niyə belə eləyir? Yaxşı, internet. Səndən gözləməzdim internet. Vay, onun səviyyəsi yüksək, tax mənim için mən keçərək. Adam ulti bastı deyə öldüm, yəni çıxılmaz vəziyyətdə qaldım, orada. Demək olar ki, hesabın bütün karakterləri 500 kupadır, yəni ona görə də ola bilsin ki, siz oynadıqda biraz çətinlik çəkərsiniz. Amma qalan hər şey superdir, yəni yeni bir karakter falan çıxarıb elədikcə, yəni yaxşı oynayacaqsınız hesabla, həm də mükəmməl bir hesabdır, niyə ki? Hər karakteri 750 kupaya falan kasa bilərsiniz, yəni oynayıb. O heç yəni, əsas o da hesabdır. Gəl görək, bayaqlar tara ilə oynaya bilmədim, bilmirəm niyə. Tara ilə niyə oynaya bilmədik ki biz. Hə,
Həm də ki, rankı da aşağı olan bir karakterdir Tara. Oynayamıram ya mən Tara ilə. Mən niyə auto vururam? Allah! Bunu istəyirəm 8 bit də imkan ver. 8 bit, 8 bit, bax. Adamlar amma nə də olsa noobdur, yəni. Məni kəsməyinə baxmayın, adamlar onsuz yəni oynaya bilmirlər. Mən də Tara ilə oynaya bilmirəm. Tara ilə oynamaq çox çətindir, bilirsiniz niyə? Çünki bu hesabdakı Tara bir səviyyədir, yəni ona görə dəhşət çətindir. O da bir səviyyə olmağı pisdir, amma o ki, Max Div edirsən, yıldız gücünü falan çıxarırsan, mükəmməl olur Tara. Tara onda yəni heyvan kimi vurur, super olur. Bir dəqiqə, burada adam var idi elə bir. Ona görə də bacardığım qədər yükü alım ki, kiməsə vura bilək. Yəni, yükü almasam qalib gəlməyə mümkünsüz kimi bir şeydir. Ona görə də bacardığım qədər yükləri almağa çalışacağım. Və sonra bu Tara ilə, falçı qızla, əli kartlı bir qızla. Həqiqə bu görən niyə belədir? Falçıdır deyə belədir Tara, yoxsa niyə bunun görkəm belədir? Kartı falan var əlində. Search, search. Sıxışdırmayın da məni. Adamlara heç şey eləyəmirsən. Səbəbi də. Düzdür, kupası aşağı bir karakterdir. Ons görürsün, on rütbədir. Səbəbini istəyir, belə açıqlayım. Yəni, karakterin səviyyəsi aşağıdır. Ona görə qıcıq olursan, yəni, belə bir karakterlə oynadıqda. Səviyyəsini artırmaq istədim, bəyaqları. Artıra bilmədim, niyə? Altın yoxdur, həm də güc panlı yoxdur. Yeni çıxıbdır, yəni, bir hesaba ona görə. Sıxıntı yoxdur, kəsəmirdim geyələ. Yəni, inanın, belə deyim də sizlərə, səviyyəsi aşağı olan karakterlə oynamaq kimi çətin bir şey yoxdur. Çalışın, bir prob eləməyə çalışın, heç nə demirəm sizə. Sadəcə prob eləməyə çalışın, bir, necə deyim sizlərə, bir səviyyə karakteri 750 kupa eləməyə çalışın, edə bilməzsiniz, yəni o dərəcədə çətindir. Yəni, mən gərək ora getməzdim ümumiyyətlə. Amma nə də olsa şansım yox idi yəni, onsuz ölürdü. Və birinci səviyyə Tara ilə birinciliyi alıram. Amma yük bacardığım qədər tez-tez yük alsam, inanın birinciliyi alaram. Yəni güclü olaram onda, amma yük ala bilmirəm. Max, Max, öldün sən. Öldün sən və sənin yüklərin də təbii ki də mənə qaldı. Oradakı yükləri də götürüm. Hazır yükdür. Vay səni, search! Vay səni! Bu dəqiqə bilirsən nə istəyirəm mən sadəcə. Search, bilirsən mən bu dəqiqə nə istəyirəm. Deyirəm ki, gərək max səviyyə bir tar olardım. Və sənin içindən keçərdim, search. İnan, indi də keçərəm sənin içindən. Dostum, nə isə də. keçəmmərəm. Amma keçə də bilərəm, bir şansı sına... Yox, alınmaz. Search mükəmməl bir karakterdir. Sipinin tariti mən sizə deyirəm də Surge mükəmməl bir karakterdir, həm də bu Surge'ün səviyyəsi 100% çox idi, ona görə yaxşı vururdu. Bu videomuzun da sonuna gəldik, sizlərə çox mükəmməl bir hesab çəkiliş elədim. Videomu bəyəndiniz, sizə like atıb, kanalımıza da abunə olmağı unutmayın. Gələn videoda görüşmək üzrə, özünüzə yaxşı baxın, indi isə bye bye.